nerede yaşadığımız çətinliklə mübarizə ruhuna əslində bu kitab əsas mesajını çatdırır. Psixiatriya hal-hazırda autizma qarşı aciz. Yaşadığım isterik partlayışlar və krizislər məni səndən daha çox qorxudur. Əlamətləri oxumağa çalışın, çünki çox zaman mən sizə vəziyyətin necə olduğunu söyləməkdə acizlik çəkirəm. Bu bir uşağın dediyi sözlərdir. Siz kitablardan oxuyaraq sizlərə gəlmək istəyirəm.